Bu nar öküz burun sortu adlanır. Yəni el arasında bilənsi gedir. İndi rəsmi şəkildə bala mürsəl sortu da deyirlər, amma fərqliliyi var. Bu öküz burun sortun həmi tacı həddən artıq yoğun olur. Həmi keyfiyyət baxımından şəkəri həddən artıq çoxdur. Avqust ayının 15-dən demək olar ki şirinir bunlar. 1 kilo 640 qrama qədər böyüyüb bu mənim baxımda. 512 dənə, 513 dənə məsələn elə məhsul ağac olub ki saymışam bunun başında. O cür məhsullar ağacdır. Görünüşü diqqəti cəlb etdiyi qədər dadı və keyfiyyəti də deyildiyi kimi var bu sortların. Əsasən Sabirabadın Qasımbəyli, Əskərbəyli, Muradbəyli, Axtaçı kəndlərində yetişdirilir. Keyfiyyətinə görə tələbat da böyükdür. Hazırda həm yerli, həm də xarici bazarlara, xüsusən Rusiya bazarlarına ixrac edilir. Sabirabadın narbağlarında məhsul yığımına təxminən 10 gündür başlanılıb. Hər ağacdan növündən asılı olaraq 40-50 kilogram arası məhsul dərilir. Sabirabadda nar yığımı bu il bir qədər gecikib. Səbəbi isə yaz aylarında havanın qeyri-sabit keçməsidir. Bununla belə məhsul boldu. Yığım prosesi də noyabr ayının ortalarına kimi davam edəcək. 3 dəfə məhsul dəriləcək narbağlarından. Lakin ilk dərim ərəfəsində heç də hər şey fermerlərin ürəyincə deyil. Onları narazı salan məhsulun satış qiymətinin aşağı olmasıdır. Ümumiyyətlə, maya dəyəri narın 1 kilosu gəlib 1 manat 20 qəpiyə başı gəlir bizə. Alverçilər, müştərilər elə bir tənzimləyirlər, öz aralarında sövdələşmə aparırlar ki, ancaq elə 1 manat 20 qəpiyədən alaqın. Amma Rusiya bazarında orada Rostovdan uşaqları çəkib atmışdı yeşiki. Görsən ki, orada 50 dollara verirlər. Bizdən 12 manat alırlar latokun buradan. Bağ sahibləri məhsulu zay etməkdənsə məcbur qalıb alıcıların təklif etdikləri qiymətlə razılaşmalı olurlar. Bu da onların qazanclarına mənfi təsir göstərir. Deyirlər, çıxış yolu var. Yığılanlar Rusiya bazarları ilə yanaşı Avropa ölkələrinə də ixrac edilməlidir. Yaxud rayon ərazisində saxlama kameralara tikilməlidir. Dövlət səviyyəsində olsa daha yaxşı olar ki, malımızı məhsulun 10 gündən, 20 gündən sonra məhsulun ən bol olan vaxtı malı heç neçəyə satmayaq. Alverçi sir ucuz alsın, biz də siri baha sataq, ancaq mümkün olmur. Çox çətinlik çəkir. Kameralar olsa məhsulun birinci dərimi, ikinci dərimi, üçüncü dərimi kimin nəyə güc satır, saxlayar kamerada, çıxardar yanvar-fevral aylarında normal qiymətə satar və bəhrələnər. Hazırda nar bağlarında ilk yığım gedir. Bala mürsəl sortunun ardınca vələs, gülöyşə, talıbnarı və digər sortlar da tədarük ediləcək. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Rauf Məmmədov, ATV Xəbər.